onun milli mensubiyeti, onun gurur menbeidir. Ben hemşe fahretmişim, bugün de fahredirəm ki, ben Azerbaycanlıyam. Hücumat et, yat çalı, məlum edin silahı, azad et, qərar olu, qırar məni leşlərin, Azərbaycan əsgəri. Silahlar işıq saçar, düşmənə ateş açar, erməni qorxub qaçar, addım atma səncə Azərbaycan əsgəri. Qarda vətən torpağı, buca qaldır bayrağı, sənsən elin dayağı, mərd ikin, mərd əli, Azərbaycan əsgəri. Rəyi təqdirə layiqdir.
sözümüz kəsərli, əskərimiz uğurlu. Eşidirsin bu gürültünü, verin mənim tüküm qırpını. Biz məğrur əskərimizə inandığımız kimi, əskər də bizim dik duruşumuza güvənir. Bir addım geri çəkilmək yoxdur. Ona görə bu qədər soyuqqanlıyıq. Səs gəldi, şüklü partladı. Bizim üçün bu mübarizə dünən başlamayıb, amma bugün bizim sevinmək vaxtımızdır. Cəbrailim işğaldan azad oldu, şükür olsun Allaha. Ürəkdən sevinmək vaxtımızdır. Hay, mən qaşqın deyiləm. Bu hisslərə görə çox sağ ol əskər. Adı nədir? Adımızdan əskəri. Var ol Azərbaycan əskəri. Ancaq irəli. Sənə zirvə yaraşır. Özüm tağacan bayrağı. Heç nədən və heç kəsdən qorxmurum. Qan görəndə naborat qızışıyor. Çünki Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.